大家好，欢迎收看我制作的视频。Salam izleyiciler, bugün növbət dərsdə bir yeniden bir yerdeyik. Bugünkü dersimize başlamazdan əvvəl mən asan ve çok maraqlı, bilinmeli olan bir mövzu toxunmaq istəyirəm. Bu, hə yox sualıdır. Yəni, hə yox sual cümləsi. Sual cümləsi. Mən burada bir bəzi sadə cümlələr deyəcəm. Yəni bundan üstə baxaq. Yəni o Çinlərin həyi yoxu necə dediklərini biz burada görək. Məsələn birinci baxaq ki, birinci sual verirlər ki, nişi cunqorun ma. Məsələn birinci yazaq. Nişi cunqorun ma. Aha. Biz burada sual cümləsinin düzəlmə formasını bildik. Yəni sual cümləsinin düzəlmə forması ma buradakı ma hissəciyi ilə düzəlir. Yəni cümlə gəlir və həmin cümlə cəmləyə ma artırır və sual düzəlir. Məsələn burada sual verdilər ki, sən çinlisənmi? Buna cavab olaraq, deyəcək ki, bəli, mən çinliyəm. Bəli deyəndə burada deyəcək ki, şı. Hə, şı. Burada şının mənası bəli deməkdir. Bəli. Hə, bəli, bayan belə şey olur. Wo shi zunguoren. Wo shi zunguoren. Zunguoren. Aha, bəli, mən çinliyəm. Məsələn, soracaq ki, sən müəllimsənmi? Yenə sual verək. Ni shi lao shi ma? Lao shi ma? Hə, burada da olduğu kimi sual cümləsini ma ilə düzəltdik. Məsələn, deyək ki, yox, mən tələbəyəm, deyək ki, yox, mən tələbəyəm. Yoxu deyəndə deyəcək ki, bu şı. Bu şı. Şı. Hə, burada deyə bilərsiniz ki, bu dördüncü tondur. Yəni, bunu niyə biz burada qalxan ton yazdıq? Çünki, əgər budan sonra gələn söz dördüncü tonda olarsa, budan sonra gələn söz dördüncü tonda olarsa, o bunun tonunu dəyişdirir və eləyir ikinci ton, yəni qalxan ton. Çünki burada görürük ki, şı dördüncü tondur, yəni düşən tondur. Düşən ton, iki düşən ton yan-yana gələ bilməz. İki düşən ton yan-yana gələrsə, o ikinci düşən ton birincini çevirir, o eləyir ikinci ton. Yəni bu, Çində danışın qaydasından biridir. Mən deyək ki, bu şı yox. Bu yox mənası oldu. Mən tələbəyəm. Wo shi. Şüəşin, şüəşin, voşu şüəşin. Mən soruşa, biz bunu bildik ki, soruşa ki, bəhsən, ninə, ninə. Hə, burada ni, bəhsən deməkdir. Məsələn, orada deyək ki, mən də deyəndə, mən də olur ki, vo, ye, yeşi, şüəşin və yaxud deyək ki, vo, yeşi, laşı. Laoşı, mən də müəlliməm. Deyəndə ki, daha sonra biz məsələn sual verə bilərik ki, vo yeşi. Hə, buradakı yenin mənası oldu, mən də. Bunu bilirik. Yəni, bu asandır. Bir də belə bir səzif var ki, belə bir şey var ki, onu da bilmək lazımdır. Məsələn, desək ki, onlar tələbədirlərmi? Onlar tələbədirlərmi? Deyəndə, deyəcək ki, tamın, mən, doğu, tamın do, tamın do, şı, şüəşin, şın, hə, tamın do, şüəşin, ma, ma da qoya bilərik bura, yəni problem yoxdur. Burada mən do-nu nəyə görə işlətdim? Do-nu ona görə işlətdim ki, burada do-nun mənası onların hamısı deməkdir, hamısı. Yəni, onların hamısı tələbədirlərmi? Yəni, bunu biz bilməliyik. Yəni, əsas bunu vurulamaq istədim. Yəni, bu asandır. İndi əsas mən dərsə keçək. Dərsimiz, bugün mən sizə inşallah başa alacağım D istəciyini. D istəciyini. Yəni, D istəciyi belə yazılır. D istəciyi belə yazılır. D. Bu D sözü, D sözü Çin dilində bir çox D sözləri var və həmin D-lar bəzi feyirlərin yanında da işlədilir və sifətlərin, isimlərin yanında da işlədilir. Yəni, bunların mən bugün fərqini sizə başlamaq istəyirəm ki, hansı yerdə və bu birinci D belə yazılır, ikinci D başqa D-lar da var. Bax, D-nin biri də belədir.
Bu da tadı. De. Daha sonra bir de var. Bir de var ki. Bu da bu cürde de. Ha. Bu cümlede biz görürük ki bunların her üçünün tələffüzü eynidir. Tələffüz. Tələffüz eynidir. Yəni biz indi sual yaranır ki biz bunları harda hansını işlətməyimizi necə bilək? Yəni görürsüz ki yazılışlar, pinyinlər, deyilişlər eynidir. Amma bir dənə heroqliflərə görə bunlar fərqlənir. Gəlin bunları indi mən sizdən başdan, asandan çətinə doğru mən sizə başa salacağım bunların hamısını. Ha. Bugün birinci başlayaq. Yəni bizim hamımızın bildiyimiz bu D birinci bu diz hissəcini başa salacağım sizə. D, yəni bu asan da olandır. Yəni indi bizim bu D, həm bu mənim bu diz hissəciyi yiyəlik halını, ismin yiyəlik halını düzəltmək üçün istifadə olunur. İsmin yiyəlik halını düzəltmək üçün. Məsələn, deyə bilərik ki, mənim kitabım deyəndə vodu. Şu. Burada heroqliflərini yadımızda saxlayaq ki, bu heroqliflərini, yəni bu dedi. Daha sonra biz deyə bilərik ki, onun lüğəti deyəndə deyəcək ki, tadı, tadı. Hə. Çı deyin, çı deyin. Hə. Çı deyin lüğətə deyərlər, lüğət. Məsələn, deyərik ki, müəllimin dəftəri deyəndə deyəcək ki, lao. Laoşı. D. Ha, burada da D eyni dedi. Laoşıdır. Bıncı. Bıncı. Ha. Burada bıncı da dəftərə deyirlər. Dəftər. Dəftər bir de lügət. A. Bunu bildik. Yəni bu bizim indiyənə kimi öyrəndiyimiz ən sadə D formasıdır. Yəni yerlik halını düzəltmək üçün istifadə olunan D formasıdır. Daha sonra bunun həmin bu D-nin sifətlərlə bir yerdə işlənənləri var. Məsələn, yaxşı dost, məsələn, yaxşı deyək ki, sinif yoldaşı deyəndə deyirik ki, dost sinif yoldaşı deyəndə məsələn deyəcək ki, xın ha de xın xadı tonşe hə. Burada da gördük ki, bu d hissəciyi bu da elə həmin d-dandır. Yəni bu d-dandır. Amma görürük ki, burada düzəlmə forması baxırıq ki, xınxadı tonşe. Yəni sifət. Üstə gəlinsin d, üstə gəlinsin kim? Yəni isim. Yəni isim. Gördük ki, buradakı d ismə aid oldu. Yəni xınxadı, yaxşı sinif yoldaşı. Yəni yaxşı sinif yoldaşı. Ha, yaxşı sinif yoldaşı. Bunun mənası budur. Daha sonra başqa bir məsələ. Məsələn, köhnə maşın deyəndə necə deyə bilərik? Mən deyək ki, xın ciu de. Xın ciu de. Çı. Ha, bax görürsüz ki, ciu burada köhnəyə deyərlər. Köhnəyə. Köhnə. Köhnə. Bunun antonimi de olur ki, olur şin, yani təzə. Təzə. Ha, burada görürük ki, bak, xınxadı çı. Burada da yani işlenen çı dıya aid oldu. Yani məhsün yaxşı insan deyəndə bir deyə bilərik ki, bir belə deyə bilərik ki, xarın, yani yaxşı insan, yaxşı insan. Məhsün deyə bilərik ki, o yaxşı insandır deyəndə ta Şı xın xadı rın ha yani o yaxşı insandır. Yani o yaxşı insandır. Yani bunu o yaxşı insandır. Yani burada da gördük ki dının yani burada dını hesabı ona göre başladım ki dını görəndə orada çalışmayası ki bu d ne üçün işlədildi. Yani burada yani yerlik bildirmir. Ama başka bir mənada yani gördüyünüz gibi cümlede Çinliler bunu çok istifade edirlər. Məsələn, elə yerlər də var ki, elə yerlər də var ki, yəni həmin bu yerdə gördüyümüz kimi, orada vəhşi, yəni dı işlədilmir. Xaurun, məsələn, deyə bilərik ki, məsələn, nan tong şi, nan tong şi, hə, yəni nan tong şi, məsələn, oğlan sinif yoldaşı. Yoldaşı. Şey. Mən burada gördüm ki, burada şey d bura d atmağa ehtiyac yoxdur. Məsələn o yəni o işlədilmir. Yəni normal olmur onda söz. Məsələn da adi bir sözdür. Yəni bu qız arkadaşı yəni girlfriend deyəndə yəni sevgili. Məsələn
女朋友，女朋友，朋友。Ha, mesela nude punyo da var. Yani nude punyo da nude punyo sevgiliye derler. Yani sevgili. Sevgili. Kız olana da yani kız olana. O oğlana da nampunyo derler. Mesela burada d artırabilirik. D artırabilirik de. Ama o bizi d artıranı mesela biri var. Mesela senin dostun olabilir, kadın dostun olabilir. Mesela senin dost o sadece senin dostundur. Ama bir de var ki o senin sevgilindir. Nüpunyo diyende o sevgili nezere tutulur. Nüdepunyo diyende o senin dostluğun kadın olduğu anlamına gelir. Yani bunu siz nezerden kaçırmayın. Ha. Daha sonra bunu başa düştüğü ve bir tane de d var ki bir tane d var ki budu da tamam bir farklı dedi. Tamam budunun mənası budunu başa düştük. Dının mesela bu oldu birinci mənası. Dının ikinci mənası dığın düğün. İndi onu sizə şeyde dığın düğün dığın. Ha belə. Yani bu ikinci mənası baş sağlam. Yani buna fikir verək. Mesela bir tane cümle deyirəm. Vodiye geyni de nabun şu ni ken valnı meyem. Mesela bak indi bir yazıram size. Birinci. Wo jie gei ni de ni de ni de na ban shu ha arkasını yazmam arkasını sonra yazarız ha wo jie gei ni de na bun shu ha mesela burada jie yani borç vermeye diyorlar yani borç yani borç neyse mesela ben sana yani ödünç vermek de Türkçe'de de ödünç vermek borç ödünç ödünç vermek ödünç vermek burada gey bilirik ki vermek fe'lidir vermek nidir na o şu demektir yani o nabın şu kitap bunda kitap sözünün say sözüdür say sözü ha burada gördük ki biz burada d işlettik. Voce geni de nabun şu. Mənim sənə verdiyim o kitab. Yani burada ce geni de nabun şu. O dığın düğün. Mənim sənə verdiyim o kitab. Burada görürüz ki bu d tamam bir fərqli yerdə işlədildi. Voce geni de nabun şu. Yani bu da var. Məsələn daha sonra başqa bir cümlə deyirəm ki, yani siz biləsiniz. Məsələn deyək ki, sənin xoşladığın qız Nişixuandı. Nüxay. Ni Şixuan Şixuan de Nişixuandı. Nüxay. Nüxay. Nişixuandı Nüxay. Yani senin hoşladığın kız. Burada da gördünüz ki budu budu. Hoşladığın. Xuan de Nuhay. Daha sonra yani bu da burada da gördük ki budu daha başka cür. Başka cür yani başka yerde başka bir mənam verdi. Yani burada hoşlamak bu da Nuhay'da kıza diyorlar kız. Yani senin hoşladığın kız Nişuhan de Nuhay. Yani Voce geyni de Nabun şu mənim sənə verdiyim vociye geyini de nabunşu. Gördük ki burada d başka bir mənada işlendi. Bu bir yani birinci bu d'nın yani heroqrafın yanında saxlayın. D'nın birinci mənasıdır. Daha sonra mən başka bir d var. Başka ben ikinci yazdığım d. İkinci yazdığım d var idi. Yani bu d. Yani bu da çok istifadə olunan sözlerden biridir. D. Bu. Budu da necə işlənir? Məsələn, budunun işlənmə forması əsasən cümlədə feil və sifət. Məsələn, cümlədə işlənmə forması belədir. Feil, gələcək feil. Üstəgəlsin həmin bu d hissəciyi, d hissəciyi. Üstəgəlsin sifət. Sifət, sifət. Yəni bu cümlənin quruluş formasıdır. Yəni buna aid bir cümlə qururam mən sizin üçün. Buna aid bir cümlə qururam. Cümləniz belə olur. Belə olacaqdır. Ni meitian qi de zao bu zao. Məsələn, ni meitian tian
起得早，不早。Ha, yani burada sual verdim. Məsələn, öncə gəl bunun tərcüməsinə baxaq. Yani buradaki d da burada da. Yani o biri d'dan deyil. Yani bunu nəzərdən qaçırmayın. Sən meytiyen her güne derler. Her gün. Her gün. Çi oyanmaq. Ha, bu sözün yani şey yani tam mənadır. Tam söz. Çi çuan. Çi çuan. Yani çuan burada yani yatak. Yatak. Çi de oyanmağa derler. Yani oyanmak. Yanmak. Ha. Nimetin çi de cao. Cao'nun mənası erken demektir. Erken. Erken. Bunun antonimi van. Van. Yani geç. Geç. Ha. Ca bu ca. Yani senin her gün duruşun yani erkendir ya yok. Ni meytien çi de cabuca. Yani meytien çi de cabuca. Mesela diyebiliriz ki wo meytien çi de hen zao. Hen zao. Diyebiliriz. Bunu diyebiliriz. Mesela başka bir tane cümle demek istedim ben size. Yani bu sırf bir senecedir. Bu d'ını işletseniz bu sizin danışığınıza güzellik verecek. Yani sizin danışığınızı biyavcun. Yani çok Çinliler kimi normal danış, yani normal danışıq eləyəcək də. Yani Çinlilerin danışdığı kimi normal eləyəcək. Məsələn, deyə bilərik, məsələn, ikinci bir cümlə yazdım sizin üçün. Məsələn, Vohan Yeşuodu Buha. Vo. Hanyu. Yu. Şuodu. Yani burada d'nın bu olduğunu unutmayaq. Şuodu. Məsələn, Buha. Buha. Ha. Məsələn burada baxın görün ki mənim Çin dili danışmağım, danışmaq pisdir. Məsələn xınxa da yaza bilərik. Xınxa çox yaxşıdır. Xınxa da yaza bilərik. Yəni burada danışmağım, mənim Çin dili danışmağım. Gördünüz ki feili gəldi, d hissəciyi gəldi və sifət gəldi. Yəni bunu gördük biz. Şodu buha. Buha. Ha, bak bunu da gördük. Məsələn bu cümləni başqa cürdə də deyilə bilər. Başqa cürdə də deyilə bilər. Məsələn deyə bilər ki, "Wo shuo han yu shuo de hen liu li." "Wo shuo han yu yu shuo de hen." Ha, shuo de hen liu li. Liuli. Ha. Bak burada gördünüz ki ben şu feilini, şu feilini. Feili ben cümlede iki defa işlettim. Yani feili cümlede iki defa işletmek olar. Yani bu ancak bu cümlelerde olar feili cümlede şey verdim. Vo şu hani şu da hınlıyor. Bu cümlede olar, bu cümlede her ikisi olar. Hınlıyor. Lünün manası səlis demektir. Yani səlis danışıram. Burada da d'ını da gördük ki feil, d hissəciyi ve sifət geldi. Sifət. Yani esas buna fikir vermek lazımdır. Ve sonda bir tane de şey var da yani bu ikinci de oldu. Yani bu ümdenen bu ikinci de başa düştüğü. Yani bu dılar çok yani istifade olunandılardı. Yani yani danışıqda dəhşət dərəcədə istifade olunur bunlar. Yani Çinlilerin çok istifade edildi. Yani ben gelirim üçüncü de ya. Yani size yazdığım üçüncü de. Üçüncü de. Siz mesela bunu başka yerde görende bu heroglifi diyebilirsiniz ki bu d'dır, d'dir. Ama bunun mesela bir tane söz var ki difang deyirlər. Difang. Difang. Ha. Mesela bu yer mənasını verir. Yer yani place. Place. Ha, place mənasını verir. Buradaki d'de həmin bu d'dendi. Buradaki d'de həmin bu d'dendi. Yani ona göre bu yani bunu karıştırmayaq da. Yani bu d farklı. Burada d d'ın görende yani onun farklı olduğunu bilmek lazımdır. Yani bu d'ın da necə fərqləndirmək necə olacaq? Fərqləndirmək de böyle olacaq. Bir bu d var, bir de bizim birinci dediğimiz d. Yani bu d var, düzdür mü? Bir de bu d var. Bu d'lar ikisi de oxşardılardı. Necə? Yani bu bizim dediğimiz birinci d olur feilə aid, feilə aid. Bu da olurdu isim aid.
İsmail. Necə? Buradakı cümlədə işlənmə strukturu, bunun cümlədə işlənmə strukturu belə olacaq. Sifət, sifət, üstə gəlinsin, d hissəciyi, yəni bu, budur. Üstə gəlinsin, isim. Oldu mu? Bu bizim bu birinci hissəyə aid olandır. Daha sonra bu necədə cümlədə necə işlənir? Zərflik, üstə gəlinsin d hissəciyi, üstə gəlinsin feil. Yəni bu strukturu siz yadınızdan çıxartmayın. Yəni bu həmin d-ların cümlədə işlənmə formalarıdır. Cümlədə işlənmə formalarıdır. Mən indi bunları sizə bir cümlələrdə sözlərin üzərində göstərəcəyim sizə. Yəni bu strukturu yadımızdan çıxartmırıq. Bu struktura baxaraq biz öz cümləmizi qururuq. Gəlin birinci sözümüzə aid quraq. Birinci cümləmizə qoyaq. Məsələn qəşəng qız deyəndə deyəcək ki biz bayaq da demişdik. Piaoliang. Qəşəng d. Yəni bu d oldu. D. Nüxay. Yəni qəşəng qız. Məsələn bu oldu birinin birinci, yəni ismə aid olan şeydir. Çünki Piaoliang burada sifət olur, burada sifət. Nüxay olur, qız. Daha sonra mən zərfliklə feilə aid olanı yazmaq istəyirəm. Məsələn, deyək ki, yaxşı eşidilən danışıq. Məsələn, xatin də şuxa. Xatin də şuxa. Şuxa. Buradakı d da gördük ki, çaxışdırmayaq ki, bu d budur. Yəni, xatin yaxşı eşidilən, tin eşitmək, xatin yaxşı eşidilən. Yəni, burada bu zərflik rolunu oynayır, zərflikdir. Çünki feilə aid oluna görə. Buradakı şo sözü danışmaq deməkdir, danışma. Şo sözün tam sözüdür. Yəni, bunun mənası danışmaq deməkdir. Şoxa, danışıq mənasını verir. Bu da oldu burada, feil. Yəni, bunu gördük. Məsələn, deyə bilərik ki, bir dənə söz cümlə deyə bilərik ki, rınçındır şüye, məsələn, rınçındır şüye. Yəni, burada dının da bu ikinci, yəni zərflik feilə aid olandır. Yəni, burada rınçın, yəni səylə, yəni çoxlu, səylə oxumaq. Oxumaq. Rıncındır şüyə, səylə oxumaq. Yəni, kimin mənası vardır. Yəni, bu günü dərimizdə mən sizə d hissəciklərinin işlənmə yerlərini, yəni, fərqlərini başa saldım. Ümid edirəm ki, yəni, başa düşdünüz. Yenə də suallarınız olsa, aşağıda mənim e-mail ünvanım var. E-mail ünvanıma yaza bilərsiniz. Bu mənim üçün xoş olacaq sizə cavab vermək. Bu qədər. Özünüzə yaxşı baxın. İnşallah növbət dərimizdə yenidən görüşəcəyik. 再见。